2023-cü ildə cəmi bir neçə saat davam edən antiterror əməliyyatı nəticəsində qanunsuz xunta rejimi məhv edildi. İşğalçılar torpaqlarımızdan qovuldu. Torpaqlarımızda qanunsuz məskunlaşmış 15 minlik erməni ordusu tərk-silah edildi və təslim oldu. Bu da erməni separatçılığına, onların tabutuna vurulmuş son mismar idi. Və Xocalıya ədalət məhz o vaxt təmin edildi. Və bugün memorial kompleksin açılışı, məhz Xocalıda açılışı bu ədalətin təntənəsidir. Çünki mən bunu təməl qoyma mərasimində demişdim. 2 il bundan əvvəl Xocalılarla birlikdə bu kompleksin təməlini qoyduq. O vaxt demişdim ki, Heydər Əliyev fondu tərəfindən bu layihə çoxdan hazır idi. Və necə var, necə tikilib, belə də nəzərdə tutulmuşdu. Yer də seçilmişdi Bakıda. Və artıq son mənim qərarım lazım idi ki, bunun inşasına biz başlayaq və nəysə məni hər dəfə bundan çəkindirirdi. Sonra başa düşdüm o nə idi? O da inam idi ki, gün gələcək və bu memorial kompleksini biz Xocalada quracağıq və belə də oldu. Bu kompleks silinməz yaddaşımızın təcəssümü olacaq. Biz Xocalı soyqırımını heç vaxt unutmamalıyıq. Ermənistan dövlətinin vəhşiliklərini heç vaxt unutmamalıyıq. Öz tariximizi heç vaxt unutmamalıyıq. Ayıq olmalıyıq. Həmişə güclü olmalıyıq. Həmişə düşmən bizdən qorxmalıdır. Necə ki, bugün qorxur. Və məhz bu qorxu nəticəsində bugün Azərbaycan xalqı sülh içində yaşayır. Vətən müharibəsi, əfsuslar olsun ki, Ermənistan dövlətinə dərs olmadı. Halbuki 2020-ci ilin zəfərindən sonra dəfələrlə müxtəlif yollarla Ermənistan rəhbərliyinə biz öz mövqeyimizi çatdırmışdıq. Heç kimə güvənməsin, heç kimə bel bağlamasın. Xarici ölkələrin hərbiçiləri bizim torpağımızda bizim icazəmizlə müvəqqəti olaraq yerləşiblər. Əgər kimsə hesab edir ki, bu bizi nədənsə çəkindirəcək, səhv edir. Dəfələrlə Ermənistan tərəfinə xəbər göndərmişdik ki, separatçılığa son qoyulsun. Qanunsuz xunta rejimi fəaliyyətini dayandırsın. Qarabağ torpağında yaşayan ermənilər Azərbaycan vətəndaşlığını qəbul etsin. Bunu dəfələrlə bildirmişdik. Hətta internet vasitəsilə reinteqrasiya proqramını təqdim etmişik. Amma biz adekvat cavab almamışıq. Əksinə, separatçılar və onların arxasında duran qüvvələr daha da azğınlaşmışdı. 2020-ci ilin zəfərindən 23-cü ilin antiterror əməliyyatına qədər bax, buraya dəfələrlə qanunsuz xarici dövlətlərin nümayəndələri gəlmişdir. Bu ölkələri heç bugünkü mərasimdə heç onların adlarını çəkmək istəmirəm. Separatçılara ürək-dirək vermək üçün, onları bizə qarşı yenə də təhrik etmək üçün, Azərbaycan dövlətini, dövlətçiliyini saymamaq üçün separatçılara tövsiyələr verilirdi. Silahlar göndərilirdi, minalar göndərilirdi. Hesab edirdilər ki, burada məskunlaşan xarici dövlətin kontingenti bizi nədənsə çəkindirəcək. Heç nədən bizi
çəkindirə bilməzdi və bir neçə saat ərzində davam edən antiterror əməliyyatı bunu bütün dünyaya göstərdi. Bizim iradəmizə qarşı çıxanın başı əziləcək. Bugün bu memorial kompleksin açılışında Xocalı sakinləri iştirak edir. Onların demək olar ki, hər birisi öz yaxınlarını, qohumlarını, doğmalarını itirmişlər. Uzun illər ərzində bu ağrı ilə, bu kədərlə yaşamışlar. Həm öz yaxınlarını itirən, öz torpağını itirən, öz doğma diyarından didərgin salınan insanlarda gör nə qədər iradə olmalı idi ki, bütün bunlara dözə bilsinlər. Və dözdülər də. Çünki onları saxlayan inam idi, ədalətə inam, dövlətə inam, ordumuza inam. Və bugün bu memorial kompleksin timsalında biz Azərbaycan xalqının əyilməz ruhunu görürük. Çünki bu qədər, yəni 20-ci əsrin ən qanlı cinayətlərindən biri idi Xocalı soyqırımı. Və xalqımız buna məruz qalmışdı. 30 il ərzində ədalətsizliklə üzləşən xalqımız həm öz mənliyini saxladı, ləyaqətini saxladı, inamını saxladı və bugün biz bu memorial kompleksin açılışında iştirak edərkən bir də deyirik ki, bugün Azərbaycan dövləti o qədər güclüdür ki, heç kimin ağlına bizə qarşı hər hansı bir təhribat törətmək gəlməsin. Artıq Azərbaycan 92-ci ilin Azərbaycanı deyil. Bugün dövlətimiz güclü dövlətdir, özünü müdafiə etməyə qadir olan dövlətdir. Son 80 il ərzində bizim qədər tam və mütləq qələbə qazanmış ikinci dövlət olmamışdı dünyada. Və bugün biz sülh içində yaşayırıq. Və bunun təminatçısı Azərbaycan dövləti, bizim siyasətimizdir. Mən elə Vətən müharibəsi dövründə bizim şəhərlərimiz, kəndlərimiz Ermənistan dövləti tərəfindən bombalananda demişdim ki, biz Azərbaycanlıyıq. Biz müharibəni də müharibənin qaydaları əsasında aparırıq və aparacağıq. Heç vaxt ermənilərdən fərqli olaraq günahsız əliyalın mülki əhaliyə qarşı müharibə aparmamışıq. Və bu bizim xalqımızı daha da ucaltdı. Və bugün xalqımıza, dövlətimizə olan hörmət o cümlədən məhz buna görədir. Və o vaxt mən demişdim ki, biz qisasımızı döyüş meydanında alacağıq, aldıq da. Bütün şəhidlərin qisası alındı və bütün şəhidlərin doğmaları, yaxınları üçün bu müəyyən təsəllidir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz onların xatirəsini qəlbimizdə əbədi yaşadacağıq. Biz heç vaxt nə Xocalı soyqırımını, nə Ermənistan dövlətinin bizə qarşı törətdiyi başqa hərbi cinayətlərini unutmayacağıq və hər zaman güclü olmalıyıq və olacaq ki, belə faciələr bir daha təkrarlanmaz.